Salamu aleykum herkese. Bugün ben iç döyüş hakkında danışmak istedim. İlk növbədə əsas döyüşe toxunaq. Anthony Joshua Francis Ngannou arasında baş tutdu. Gözlendiğim kimi, yani döyüş qabağı çoxlu storiesdə görmüşsünüz ki, döyüş qabağı bir prognoz verdim ki, Anthony Joshua atacaq 90% ehtimalı nokautla. Prognozum da ki, yəqin ki, herkes bilir, Anthony Joshua 90% ehtimalı nokautla. Sonradan fikirləşirdi ki, əgər Ngannou Fury ilə bu cür bir döyüş göstərdisə, deməli Ngannou boksu nəsə edə bilər. Amma bir fakta toxunmadılar ki, həmin döyüşdə daha çox Fury vücuduna ikən Ngannou. Çünki Fury özü özünə məğlub oldu. Bu döyüşə ciddi yanaşmadı və ona görə həmin döyüşdə Ngannou bu cür performansı Fury'nin pis formunda olmasından əlaqədar idi. Bu döyüşdə hiç raundun hiss olunurdu ki, Ngannou özünü rahat hiss edir Joshua kimi boksunla ringdə. Çünki Joshua onu yaxına bıraxmaq istəmirdi və uzaqdan ağır punchlarla onu qarşılayırdı. Birinci raund dartıqına qıdan başlayırdı, dəqiq sağ zərbə ilə. Ngannou solaxa istotasına çevrildi və Joshua solaxa qarşı əsas üslub, yəni sağ zərbəni keçirə bildi. Knockdown durdu, ikinci raundda isə iki dənə ağır knockdownla sonra Ngannou ışıqları söndü. İlk dəfə knockdown'da və ilk dəfə knockout'daydı Francis Ngannou. Bundan qabaq MMA'da və xüsusən UFC'də heç vaxt knockdown olmamışdı. Və bu cür təəssüf ki, belə bir şey baş verdi Ngannou'ndan, çünki ona qarşı çox böyük simpatiyam var. Və Joshua bir çağırış elədi, Fury bir çağırış elədi ki, MMA'larla bu cür üsulda işləmək lazımdır. Ona Joshua ondan nə tərəf olunurdu, onu bufla şəkildə elədi. Bu belə. Bu döyüş belə oldu. İndi isə mayda biz Usyk Fury döyüşünün qalibini gözləyirik və təşkilatlar belə bir vəd verdilər ki, bu döyüşün qalibi Fury Usyk döyüşün qalibinə vuruşacaq. Onun qabaq bir maraqlı döyüş baş tutdu. Joseph Parker ilə Zhang Zhilin arasında da bu böyük interim kəməri uğrunda idi və çempion Çinli boksçudur. Məncə qərar heç düzgün deyildi, çünki döyüşün ilk hissəsini Zhang Zhilin aparmışdı, üstü gəldi ki, knockdown'u salmışdı rəqibinə. Bu isə artıq neçə xalqa vaxtı olmağın bir sübutudur. Amma nədənsə hakimlər elə bir döyüş gördülər ki, orada Parker qarib gəldi. Parkerə çox böyük hörmətim var, çünki o bu döyüşdə ağır pressingdən çıxa bildi, sılmadı və döyüşə axıra qədər keçə bildi. Çünki Zhilin onu çox pis knockdown'a saldı, ağır knockdown'a saldı. Və Parker sübut edir ki, o əsr döyüşçüdür, əsr voyndur və çempion səhviyyəli bir boksçudur. Belə, məncə revanş lazımdır və revanşda artıq hər şey bəlli olacaq. Belə, bu iki də keçən günün iki döyüşüydü. Siz də öz fikrinizi yazın, razısınız bu fikirlə və Usyk Fury döyüşünün qalibi kim olacaq? Bunu mütləq altda yazın, biraz müzakirə edək. Sağ olun, gəl görüşmək üçün.